Dostlar, CES 2023'dən yayımlarımız devam edir ve ben bu defa Bugatti'nin standındayım. Arxamda gördüğünüz Bugatti'nin kıymeti 1200 dollardır. Həqiqətən bizi təəccübləndirməyə bacardılar ve satış kıymetinden söhbət gedir. Yani siz 1200 dollara Bugatti elde edebilirsiniz. İndi ben size onu tam olarak detallı göstereceğim. Azercell'in ekskluziv tərəfdaşlığıyla CES'dan yayımlarımızı izleyirsiniz. Dostlar, təbii ki 1200 dollara alabileceğimiz Bugatti bu deyil, sadece elektrikli skuterlerdir. Bugatti elektrikli skuter bazarına giribdi və 1200 dollara belə skuterler təqdim edir. Nə vəd edir? 30 km saat maksimum sürəti var və 40 km'li məsafə qət etmək olur tam dolu batarya vasitəsilə. Dizaynında qeyri-adi nəzərə çarpan heç nə yoxdur, sadəcə ön hissəsində Bugatti'nin logosu var ki, onu fərqləndirə bilir. Yəni bu skuteri alsanız, mənim Bugatti'm var, rahatlıqla deyə bilərsiniz. Qiyməti də mənə görə o qədər də bahalı deyil. Yəni Bakıda Bugatti sürmək istəyirsinizsə, 1200 dollara bunu alıb şəhərə çıxa bilərsiniz. Əslində mən bəyəndim və burada qeyd olundu ki, sürətli batareyaya da sahibdir. Test eləməyə imkan vermirlər, ümumiyyətlə toxunmağa imkan vermirlər heç bir şeyə. Çox belə qəliz adamlar qoyublar stendə, kostyumları geyinib, orada durublar, sərt baxışlarla insanlara baxırlar. Sanki bu 1200 dollarlıq skuteri yiyəcəyik burada.